Moskvada yaşayan soydaşımız yazıcı publisist Ulduz Qasımın Qarabağ mövzusunda olan əsərlərinin təqdimatı olub. Tədbirdə hər üç roman geniş müzakirə edilib və yüksək dəyərləndirilib. Qaçaq Aslan, Ağ Göyərçinlər, Qarabağda Qiyamət, yazıcı publisist Ulduz Qasımın son romanlarıdır. Respublika Gənclər Kitabxanasında ədəbi nəşrlər oxuculara təqdim olundu. Hər üç kitab vətənpərvərliyi mövzusundadır. Qaçaq Aslan romanında yazıcı Güneyli ailənin həyatını qələmə alıb. Qarabağda Qiyamət bədii sənədli romanında isə 44 günlük vətən müharibəsindən onun şəhid qəhrəmanlarından bəhs edir. Ağ Göyərçinlər romanı da yazıcının Qarabağ silsiləsinə aid əsərlərindəndir. Şuşa azad olunmamışdan 2 ay əvvəl bu kitab çapdan çıxmışdı. Yəni bu çox bir, xeyirli bir kitab oldu, müqəddəs bir kitab oldu. O mənim, həm mənim arzumudur, həm də bütün Qarabağların arzuları idi ki, bunlar, bu arzu da yerinə yetdi, şükürlər olsun. Bu romanlar yeni nəsil üçün Qarabağın taliyi ilə bağlı, Qarabağ qələbəmiz ilə bağlı bir çox bədii həqiqətləri indiki nəsillərə, gələcək nəsillərə çatdıracaq. Yazıcı publisist Ulduz Qasım müasir mühacirət ədəbiyyatının təmsilçilərindəndir. Onun yaradıcılığının ana xətti Qarabağ mövzusu olub. Bundan əvvəl qələm sahibinin Xocalı şikəstəsi, Xocalı fəryadı, Solmayan Nərgiz kimi Qarabağ silsiləsindən olan romanları işıq uzu görüb. Mumay Süleymanlı, Novruz Kazımov, Mədəniyyət Xəbərləri.